Havadarlarına sığınmağı vərdiş halına gətirən Ermənistan yenə öz ampulasındadır. 2 il əvvəl imzaladığı 3 tərəfli 10 noyabr bəyanatı, başqa sözlə kapitulyasiya aktından sonra Azərbaycan ərazilərində müvəqqəti yerləşdirilən Rusiya sülhməramlılarının mandatının uzadılmasını arzulayır. Bu, Ermənistanın böyük dövlətlərin forpostu statusunda qalmaq istəyinin təsdiqidir. Ancaq dünya onu qəbul etmir. Yəni, rəsmi İrəvanın istəklərinin yenə fiyaskoya uğrayacağı qaçılmazdır. Rusiya Federasiyası Federal Şurasının qərarında deyilir ki, sülhməramlılar Dağlıq Qarabağın dinc əhalisinin qırğınlarının qarşısını almaq və onları müdafiə etmək üçün bölgəyə yerləşdirilib. Əgər Rusiya öz qüvvələrini Dağlıq Qarabağdan çıxarmağa qərar verirsə, o, bu missiya üçün əlavə təminatlar yaratmalıdır. Başnazir Paşinyan Azərbaycanla sülh müqaviləsi məsələsinə də toxunub. O, sazişlə bağlı danışarkən bildirib ki, həmin sənədin mətni ilə bağlı indidən mübahisələr yaratmağa çalışır. Amma o, mübahisə tərəflərinin kimliyi barədə söz açmır. Sülh müqaviləsinin bir neçə variantı var. Məsələn, münasibətlərin ümumi çərçivəsini əks etdirən, lakin bütün mümkün məsələləri həll etməyən bir neçə nümunə var. Əgər Azərbaycan bununla razılaşırsa, biz bunun həlli istiqamətində əlimizdən gələni etməyə hazırıq. Görünür, indiyə qədər imzasına sadiq qalmamaqla ad çıxaran Ermənistan özünün vərdişlərindən də əl çəkmək istəmir. Lakin İrəvan gec-tez anlamalıdır ki, istər müharibə dövründə, istərsə də müharibədən sonra məhz Azərbaycanın sözü keçir. O, dünya birliyinin Qarabağı Azərbaycanın ayrılmaz hissəsi olduğunu qəbul etdiyini də təkrar vurğulayıb. Ermənistanın veto qoymasına baxmayaraq, ATƏT-in 1996-cı ildə Lissabon sammitində Qarabağ probleminin Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həll edilməli olduğu bildirilib. Bütün ölkələrin mövqeyi BMT Təhlükəsizlik Şurasının 1993-cü il qətnamələrindən də məlumdur. Ermənistan da Qarabağın Azərbaycanın tərkib hissəsi olduğunu tanıdı 2007-ci ildə. Bunu nə vaxta qədər təsdiqləməmək olar? Məsələ burasındadır ki, biz bunu görmək istəyirik, yoxsa yox. Bəlkə bütün problemlərimiz özümüzdən irəli gəlir. Almatı bəyannaməsi bizim qanunvericiliyimizin bir hissəsidir. O, 1992-ci ilin fevralında Ermənistan Ali Soveti tərəfindən təsdiqlənib. Mən Almatı bəyannaməsini qəbul etmədiyimi desəm, Ermənistanın qanunvericiliyini tanımamış olaram. Ötən müddətdə keçirilən bütün görüşlərin gündəmini rəsmi Bakının irəli sürdüyü 5 şərt təşkil edir. Ermənistanın hər dəfə faktlarla manipulyasiyası isə göstərir ki, o hələ də xarici ünsürlərin təsir altındadır və möcüzəyə ümid edir. Ancaq Ermənistanın siyasi rəhbərliyi anlamalıdır ki, yeni münaqişə və ya prosesin uzanmasına səbəb olmaqla ancaq özünə və xalqına zərər vurur. Rüstəm Mikayılzadə, David Nuraşvili, Əfsanə Mehdiyeva, Az TV Xəbər.